Tanınmış ictimai fəal Bayram Məmmədovun Türkiyədə meyidi tapılıb. Bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıblar. Belə ki, dostları son 2 gün ərzində Bayramla əlaqə saxlaya, ondan məlumat ala bilməyiblər. Dünən isə İstanbul polisi dənizdən Bayram Məmmədovun cəsədinin tapıldığını bildirib. Onun ölüm səbəbi açıqlanmayıb. Space Tel Radio şirkətinə yeni rəhbər Ülviyə Mikayılova təyin olunub. Ülviyə Mikayılova yeni təyinatı barədə məlumatı təsdiq edib. O, Azərbaycan Diplomatika Akademiyası Universitetinin baş müəllimi, Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvü, Müasir Təhsil və Tədrisə Yardım İctimai Birliyinin rəhbəridir. Mayın 16-cı Bakı-Xırdalan-Sumqayıt marşrutu ilə hərəkət edən elektrik qatarları ilə sərnişin daşımaları bərpa edilir. Bu barədə məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti yayıb. Bugün Azərbaycanda COVID-19-a 1080 nəfər yoluxub, 2074 nəfər sağalıb, 20 nəfər isə vəfat edib.